Təsəvvür edin ki, mövsümün əvvəlində Türkiyə, Gürcüstan və ya başqa bir ölkəyə büdcənizə uyğun endirimli tur paketi almışsınız. Ödənişini də hissə-hissə etmişsiniz. Və ya nəqd şəkildə əldə etdiyiniz tur paketə gediş-gəliş bileti, qarşılanma, oteldə yerləşdirmə və digər bu kimi xidmətlər daxildir. Səbirsizliklə səyahətə yollanacağınız günü gözləyirsiniz. Zamanı çatanda isə məlum olur ki, aldadılmışsınız. Əlaqə saxladığınız nömrələr deaktiv edilib və ya onlayn tur paket aldığınız ünvan artıq fəaliyyət göstərmir. Birinci növbədə vətəndaşlarımız araşdırma aparsınlar. Şirkətin ofisi varmı, şirkətin əgər saytı varmı, işləyən nömrələri varmı, daim cavab verən işçiləri varmı. Biz Azərbaycan Turizm Assosiasiyası olaraq da vətəndaşlarımızın yanındayıq. Yəni onlar bizə əgər sorğular göndərərsə, hər hansı bir şirkət haqqında onları məlumatlandıra bilərik. Turizm haqqında reyestr xidmətini fəaliyyətə başlayacaq. Turizm haqqında qanunda qeyd olunub ki, bütün şirkətlər həmin bu reyestr xidmətindən qoşulmalıdırlar. Yəni şirkətlərin bir bazası olaraq bunu düşünməliyik biz ki, bütün şirkətlərin məlumatları orada olacaq və bu vətəndaşlar da rahat şəkildə oradan hansı şirkətin yaxşı və ya pis olduğunu oradan görə biləcəklər. Reyestr xidməti şirkətlərin öz məlumatlarını mütləq şəkildə ora daxil etməsi üçündür. Məlumat bazası olduğu halda artıq sırf bazarda normal şəkildə işləyən şirkətlər qalacaq. Bəzən təkcə turizm şirkətləri deyil, yerli otellər də dələduzların hədəfinə çevrilir. Məsələn, xaricdən ölkəmizə gəlmək istəyənlər və ya ilə yerli turistlər bir neçə saytlarda otelləri araşdırır. Bəs otellər barədə məlumatlar reallığa uyğundurmu? Biz görürük ki, orada misal üçün hazır ki, mövcud vəziyyətinə uyğun olan otellər, şəkillər yaymırlar, belə hallarla özləşirik və yaxud göstərdikləri ulduz kateqoriyası həqiqətdə olan ulduz kateqoriyasına uyğun gəlmir. Məncə, bunları da dövlət tənzimləri mexanizmları yoluna bir qayda gətirmək olar. Misal üçün, booking.com və ya bu kimi aqregatorlardan tələb etmək olar ki, orada təsisatlar, yəni yerli Azərbaycan ərazisində fəaliyyət göstərən şirkətlər orada qeydiyyatdan keçərkən dövlət qeydiyyat sənədlərini təqdim etsinlər. Hər iki halda zərər çəkən təbii ki, yenə də vətəndaş olur. Belə dələduzların qurbanına çevrilməmək üçün daha diqqətli olmaq lazımdır. Əks halda istirahətiniz, dələduzların axtarışı, tapılması, sizə dəyən maddi və mənəvi zərərin ödənilməsinə sərf olunacaq. Əlinizdə dəlil sübutunuz olmasa, bu proses daha da çətinləşəcək. Çinarə Vaqif, Akşın Rızaev, TV Səhər.